Ay adı gözəl Fatimə gülü Həzrəti bibi Ya rəhimə على آله الطيبين الطاهرين المعصومين المنتجبين المتخيرين واللعنة على أعدائهم أجمعين من الآن إلى يوم الدين أما بعد بسم الله الرحمن الرحيم إنا جعلناه قرآنا عربيا لعلكم تعقلون وإنه في أم الكتاب لدينا لعلي حكيم صدق الله العلي العظيم اللهم صل على محمد وعلى محمد اللهم صل على محمد وعلى محمد Mübarək Ramazan ayında ibadət itaətlərimizin qəbulu xatirinə salavat zikrinə. Qərib xanım, Qərib ağa, Seyyid Yusuf ağa, Molla Cəlləmi, Əhləl Qubur, Bədvaris, Bivaris, kimsəsizlər, cəmi boynumuzda həqq olanların ruhlarının şadlığına salavat zikrəliyək. Allahümə sallallahu Muhammedə. Möminlər cəm olub gəliblər səlamətçiliklərinə, müvəffəq olmaları xatirinə salavat hədiyyə eləyək. Allahümə İnşallah Ramazan ayının əhkamından, Ramazan ayına aid olan hökmlərdən bir neçəsini nəzərimizə çatdırarıq. Biri odur ki, əgər bir şəxsin boynunda bir neçə ilin Ramazan ayının qəza orucu qalıbdı. Məsələn, bir şəxs 3 il xəstə olubdı. Ramazan ayında 3 il xəstəliyə təsadüf eləyibdi. Və indi hal-hazırda sağalıbdı. Ramazan ayına da, məsələn, 3 ay qalıb, ya 1 ay qalıb, ya 10 gün qalıb. Onda nə edəcək? Əgər eləyə bilirsə, qəza oruclarının hamısını tuta və Ramazan ayına müttəsil eləyə, ondan sonra boynunda heç qəza orucu qalmaz, o cürə oruc tutsun. Yox, eləyə bilmirsə, onda boynunda, əgər vaxt genişdirsə, vaxt çoxdursa, hələ bir 2 ay, 3 ay qalıbdı Ramazan ayının gəlməyiliyinə, onda elə boynunda qalan qəza oruclarının hansını istəsə, hansı ilini istəsə tuta bilər. İstəyər keçən ilkini tutar, istəyər 2 il bundan qabaqçını tutar, istəyər 3 il bundan qabaqçını tutar. Yox, birdən vaxt dardı. Vaxt dardı. Məsələn, Ramazan ayına 10 gün qalıb, 15 gün qalıb, 5 gün qalıb. Onda daha yaxşı olar ki, daha yaxşı olar ki, keçən ilki qəza oruclarını niyyət eləsin, müttəsir eləsin bu ilki Ramazana. Aydındır inşallah. Yəni, bir adamın boynunda bir neçə ilin qəza orucu qalıb. İndi qəza orucu tutmaq istəyir, hansı ili istəsə tuta bilər. Əsas odur ki, qəza orucunu tutsun. Vaxt da genişdir. İndi birdən bu sağalıbdır, Ramazan ayına bir 10 gün qalmış. Ramazan ayına 10 gün qalmış sağalıbdır, 3 il, 4 il Ramazan ayında xəstə olubdır. İndi Ramazan ayına 5-10 gün qalmış. Bu adam sağalıbdır. Onda daha yaxşı olar ki, axırıncı ilki, keçən ilki ildir, keçən ilki Ramazan ayının qəzasıdır. Daha yaxşı olar ki, keçən ilki Ramazan ayının qəza orucunu digər qəza oruclardan qabağa salsın. Niyə? Çünki bu ilki Ramazan ayı da gəlir yetişir. İkinci məsələ bundan ibarətdir ki, əgər bir xəstə Ramazan ayında, keçən il Ramazan ayında xəstə idi. Eləyə bilmədi oruç tutsun. Ramazan ayından sonra sağaldı. Bu ilki Ramazan ayına qədər, əgər
keçən il xəstə olduğu Ramazan ayının orucunun qəzasını səhlənkarlıq eləyib tutmasa, tənbəllik eləyib tutmasa, onda həm o Ramazan ayının qəza orucu boynunda qalır, həm də hər günə, hər bir gün qəza orucunun gününə bir müttəam kəffara verəcək. Fəqirə bir müttəam kəffara verməlidir. Niyə? Çünki xəstələnmişdin, Allah şəfa verdi, sağaldın. Sağalandan sonra da bu ilki Ramazandan gələn ilki Ramazana qədər 1 il, 10 ay, 9 ay vaxt vardı da. Bu ayların içərisində gerək Ramazan ayının qəza orucunu tutasan. Əgər insan tənbəllik eləyib tutmasa, səhlənkarlıq eləyib tutmasa, onda həm bir gününün qəzasına bir müttəam da üstünə gəlir kəffara. Yəni həm, məsələn, 5 gün keçən ildən orucum qalıbdır. Gəldi bu illərdə Ramazan ayı gəldi çatdı. Hələ mən keçən ilki qəza oruclarımı tənbəllik eləmişəm, günə-günə satmışam, tutmamışam. Onda mənim boynumda həm 5 günlük qəza orucu qalır, həm də hər günə, yəni 5 gün, hər günə bir müttəam, yəni bir müttəam, yəni bir nəfər oturub, yeyib doyduğu miqdarda taam fəqirə kəffara verməliyəm. Və əgər bir neçə il xəstə olan insan, bir neçə il xəstə olan insan, 4 ildir, 5 ildir bu adam xəstədir. Sonra gəldi bunun xəstəliyi sağaldı. Bir neçə il insan ardıcıl xəstə olubdur. Gəldi bu ilki Ramazanda, bu ilki Ramazana məsələn bir ay qalmış, 2 ay qalmış, sağaldı. Onda bu adam nə edəcək? Onda bu insan axırıncı ilinin qəzasını tutacaq. Ondan əvvəlki illərin də qəzası vacib deyil buna. Bir müttəam kəffara verəcək. Nə üçün ki, bu insan il boyu xəstə olub. Bir neçə il ardıcıl olaraq xəstə olub. Bayaq dediyimiz məsələ təkcə orucluq ayında bunu xəstəlik təsadüf eləyir. Amma indi dediyimiz məsələ bu insan 4 ildir, 5 ildir ardıcıl olaraq il boyu xəstədir. Məsələn, 2010-cu ildən 2014-cü ilə qədər bu adam xəstə olub. Gəlibdir 2014-cü il, yəni bu illəri Ramazan ayına bir ay qalmış sağalıbdır bu adamın. Xəstəliyi aradan gedibdir. Onda keçən ilki qəza orucu ona vacibdir. Amma ondan qabaq ki, neçə il ki xəstə olubdur il boyu, xəstə olduğu illərin keçən ilki istisna olmaqlıqla digər illərin qəza orucu ona vacib deyil. Hər gününə bir müttəam kəffara verəcək. Salavat zikr eləyək Peyğəmbər alı Peyğəmbər.